Məsələn, konkret olaraq necə və necə olduğunu sən açıq söyləyə bilərsən. Roza xanımla mən finalda qalanda mənim yəni maşın şodunun, yəni əlimi çəkməyim, yəni sırf fiziki təzyiqə görə idi. Bir də ki, mən burdan Abbas Bağrovda bir də İlhamə xanımdan üzr istəyirəm ki, bu adamın tirkasına gəlməsi çıxartdım bu elişdən. Mən xatırlanmaq istəyirəm, dostlar. Mən xatırlatmaq istəyirəm ki, fiziki təzyiq göstərdikdə gəldi sizi maşından ayırmadı, düzdürmü? Atırdı, nəsə atırdı, nə keçən atırdı. Nə? Alçan, meyvə, qab, qaşıq, su, nə gəldi atırdı. Əlinin altına qoymuşlar. Mən elə ofisiyatlardan xahiş edim ki, gəlin bu stonsu da maşın üstündə şüşə qablar var, dedim ki, bunları yığışdırın, aparın.